Cənab Prezident, bir daha Azərbaycana xoş gəlmisiniz. Mən sizi bizim ölkədə qəbul etməkdən çox məmnunam. Azərbaycana rəsmi səfər etdiyiniz üçün çox sağ olun. Biz bunu dostluq və tərəfdaşlıq əlaməti hesab edirik. Litva və Azərbaycan uzun illərdir ki, strateji tərəfdaşdırlar. Aramızda imzalanmış strateji tərəfdaşlıq üzrə bəyannamə həqiqətən əməkdaşlığımızın mahiyyətini əks etdirir. Bugün Cənab Prezidentin səfəri bir daha əməkdaşlığımızın strateji mahiyyətini təsdiq edir. Biz Cənubi Qafqazı sülh, əməkdaşlıq və qarşılıqlı fəaliyyət bölgəsi kimi görmək istəyirik. Düşünürəm ki, 2-ci Qarabağ müharibəsindən sonra bu əməkdaşlıq formatını yaratmaq üçün imkan var. Biz həmçinin Gürcüstanda həmkarlarımızla bu barədə fikir mübadiləsi apardıq. Hansı ki, onlar da bu seçimi çox müsbət qiymətləndirdilər. Lakin təəssüf ki, Ermənistan indiyə qədər Cənubi Qafqazda üçtərəfli qarşılıqlı fəaliyyət formatının ilkin olaraq başlanmasına həvəs göstərmir. Düşünürəm ki, imkanlar əldən verilməli deyil. Çünki indi Cənubi Qafqaz üçün sülhə, təhlükəsizlik və sabitliyə sadiqlik nümayiş etdirməyin vaxtıdır. Bugün biz Cənab Prezidentlə geniş şəkildə Avropa İttifaqı Azərbaycan əməkdaşlığını müzakirə etdik, hansı ki, çox uğurla inkişaf edir. Həmçinin yeni saziş üzrə danışıqların yekunlaşdırılması perspektivlərini, həmçinin enerji təhlükəsizliyi, nəqliyyat təhlükəsizliyi, ticarət münasibətlərini müzakirə etdik. Avropa İttifaqı bizim əsas ticarət tərəfdaşımızdır. Avropaya təbii qazı artıq ixraca başlamağımız və neft-qaz qiymətlərinin artmaqda olduğu faktını nəzərə alaraq, bu il bizim Avropa İttifaqı ilə ticarət dövriyyəsinin həcmi əlbəttə ki, artmaqdadır. Biz Litvaya Azərbaycan-Avropa İttifaqı yaxınlaşmasını dəstəklədiyinə görə minnətdarıq. Avropa İttifaqının 9 üzvü ilə Azərbaycan artıq strateji tərəfdaşlıq haqqında bəyanatlar imzalayıb. Bu üzv dövlətlərin 1/3-üdür. Bu onu göstərir ki, Avropa İttifaqı da bizim kimi əməkdaşlıqda maraqlıdır.